Vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Qida bələkçisi efirdədir, studiyada Aysel Fərziyevadır. AYR24 TV ilə Qida Təhlükəsizliyi Agentliyinin birgə layihəsini izləyirsiniz. Əvvəlcə anonslara nəzər yetirək. Ölkəyə gətirilən bəzi bioloji fəallığa malik qida əlavələrinin tərkib göstəricilərinin etiket məlumatlarına uyğun olmadığı aşkarlandı. Həmin qida əlavələrinin satış şəbəkələrinə daxil olmasının qarşısı alındı. Azərbaycan ərazisi dünyanın müxtəlif ölkələrində yayılan quş qripi və koronavirusdan necə qorunur? Qida Təhlükəsizliyi İnstitutu növbəti dəfə laboratoriyalarının qapılarını vətəndaşların üzünə açdı. İnstitutda açıq qapı günü keçirildi. Yanlış qidalanma reumatizm xəstəliyinə gətirib çıxara bilər. Xəstəlikdən qorunmaq üçün necə qidalanmaq lazımdır? Mütəxəssislər danışacaq. Birazdan qida bələkçisində. Ölkəyə gətirilən bəzi bioloji fəallığa malik qida əlavələrində müxtəlif mineral maddə və vitaminlərin miqdarının dəfələrlə aşağı olduğu aşkarlanıb. Həmin bioloji fəallığa malik qida əlavələrinin satış şəbəkələrinə daxil olmasının qarşısı alınıb və ölkə ərazisində istifadəsi qadağan edilib. İdxal olunan bioloji fəallığa malik qida əlavələri üzərində Qida Təhlükəsizliyi Agentliyi tərəfindən aparılan dövlət nəzarəti tədbirləri zamanı bir sıra məhsulların tərkib analizləri həyata keçirilib. Sınaq nəticələrinə əsasən bu məhsulların tərkib göstəricilərinin etiket məlumatlarına uyğun olmadığı aşkar edilib. Belə ki, Rusiyadan idxal olunan Siberian Supernatural Sport Mega Essentials, Siberian Supernatural Sport Mega vitaminlərində Vertex Plus, Suprazinc Enzym Q10, Türkiyə Cümhuriyyətindən idxal olunmuş Mikroflorid və Gamina Forte, El Prodep, Chonzamin və Parametabol Şərbət, Optimin, Lipodrom adlı bioloji fəallığa malik qida əlavələrində müxtəlif mineral maddələrin və vitaminlərin miqdarı qablaşdırılma üzərində və Səhiyyə Nazirliyinin Analitik Ekspertiza Mərkəzinin rəyində göstərilən miqdardan dəfələrlə aşağı olduğu aşkarlanıb. Həmin qida əlavələrinin satış şəbəkələrinə daxil olunmasının qarşısı alınıb və ölkə ərazisində istifadəsi qadağan edilib. Hazırda aşkarlanmış faktlar əsasında Qida Təhlükəsizliyi Agentliyinin mütəxəssisləri tərəfindən qanunvericiliyin tələblərinə uyğun olaraq araşdırma aparılır. Qida Təhlükəsizliyi Agentliyi bir daha vətəndaşlardan satış şəbəkələrində sözgedən əmdən nişanlı bioloji fəallığa malik qida əlavələrinin satışı ilə rastlaşsalar və ya bununla bağlı hər hansı bir şübhəli məqam müşahidə etsələr, bu barədə agentliyin 1003 çağrı mərkəzinə zəng edib məlumat vermələrini xahiş edir. Qida Təhlükəsizliyi İnstitutunda vətəndaşlar üçün növbəti açıq qapı günü keçirilib. Vətəndaşlar istehlak etdikləri qida məhsullarını institutun laboratoriyalarına qəbulundan başlayaraq son müayinə nəticələrinə qədər bütün prosesi yerindəcə şəffaf şəkildə izləyiblər. Ətraflı surətdən görəcəksiniz. Qida təhlükəsizliyinin təmin edilməsi istiqamətində ictimai nəzarət mexanizmini gücləndirmək məqsədi ilə Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarında növbəti açıq qapı günü keçirildi. İstehlakçılar istehlak etdikləri qida məhsullarının laborator müayinələrinin hansı qaydada aparılmasının əyani şahidi oldular. Məlumat verildi ki, hazırda Bakıda və regionlarda müasir tələblərə cavab verən laboratoriyalar fəaliyyət göstərir. Bu laboratoriyalarda müayinələr beynəlxalq standartlara uyğun müasir metodlarla həyata keçirilir. Qida Təhlükəsizliyi İnstitutunda keçirilən ikinci açıq qapı günüdür. Bu açıq qapı gününün məqsədi həm sahibkarlara, həm də sadə vətəndaşlara Qida Təhlükəsizliyi İnstitutunun laboratoriyalarında müayinələrin aparılmasıyla tanış etməkdir. Qida Təhlükəsizliyi İnstitutunun tabeliyində olan laboratoriyalar bir neçə müxtəlif istiqamətlər üzrə fəaliyyət göstərir. Burada həm idxal, həm ixrac, həm monitorinqlər zamanı toplanmış nümunələr, həmin laboratoriyalar təqdim edilir. Açıq qapıda iştirak edən hər kəs bir daha əmin oldu ki, laboratoriyalarda yaradılan imkanlar Azərbaycanda əhalinin təhlükəsiz qida məhsulları ilə təmin edilməsi ilə yanaşı, ixrac imkanlarının genişlənməsinə də şərait yaradır. Vətəndaşlar tərkibi və keyfiyyətindən şübhələndikləri istənilən qida məhsulunu bu laboratoriyalarda yoxlatdıra bilərlər. Bu Qida Təhlükəsizliyi Agentliyinin yaradılması Azad İstehlakçılar Birliyinin daim şirin bir yuxusu idi. Ən nəhayət bu agentlik yaradılandan sonra biz çox dərinə nəfəs aldıq, özümüzü xoşbəxt hiss elədik. Düşünürəm ki, dünyaya nümunə olan bir iş görülübdür burada. Yəni, bu tədqiqat mərkəzi olaraq bura mükəmməldir. Düşünürəm, başqa ölkələrdə də mən olmuşam. Çox mükəmməldir, yaxşı mütəxəssislər və s. Gözləntilərimizə çox qarşılayan bir mediator oldu. Çünki qarşılaşdığımız bütün avadanlıqlar, cihazlar və heyətin peşəkarlığı bizi bir daha əmin elədi ki,
ölkəmizdə qida təhlükəsi ilə bağlı aparılan işlər nə qədər effektivdir. Burada həm yerli mütəxəssislərin rolu, həm də beynəlxalq mütəxəssislərin prosesə cəlb olunması artıq bir daha beynəlxalq təcrübənin də tətbiq olunduğunu göstərir. Görüşdə iştirakçılara sahibkarlarla əməkdaşlıq, institutda aparılan elmi araşdırmalar, keçirilən təlimlərlə bağlı məlumat verildi. Vətəndaşları maraqlandıran suallar cavablandırıldı. Qida Təhlükəsizliyi İnstitutu məktəb və məktəbəqədər təhsil müəssisələrində sağlam qidalanmanın təbliği istiqamətində marifləndirmə işlərini davam etdirir. Bu dəfə təlim seminar uşaq bağçalarını qida məhsulları ilə təchiz edən tədarükçü müəssisələrin məsul şəxsləri ilə keçirilib. Təlimdə qida məhsullarının təhlükəsizliyi və keyfiyyətinin təmin edilməsində kompleks yanaşmanın tətbiqinin vacibliyi diqqətə çatdırıldı. Qeyd edildi ki, məktəbə qədər təhsil müəssisələrində qidalar uşağın yaşı nəzərə alınmaqla onun orqanizminin funksional vəziyyətinə uyğun olmalı və sağlamlığı üçün təhlükə törətməməlidir. İnkişafda olan orqanizmin fizioloji tələbatını təmin edən düzgün və balanslaşdırılmış qidalanma müxtəlif mənfi faktorlara qarşı dayanıqlığı artırır. Odur ki, erkən və məktəbə qədər uşaqlarda qida rasionunun təməl prinsiplərinə əməl etmək çox vacibdir. Biz 1650 bağça rəhbərinə regionlarda təlimlər təşkil elədik və bu təlimlərdən sonra tədarükçü şirkətlərə də ehtiyac duyuldu ki, onlara da biz həm monitoring, həm də ardınca təlimləri təşkil edək və bugünkü sonuncu belə deyək ki, təlimlərə qoşulanlar bizim tədarükçü şirkətlərdir və bu təlim çərçivəsində biz onlara qabaqcıl qida təhlükəsizliyi sahəsində yenilikləri ötürürük. Seminar iştirakçılarına məktəbə qədər təhsil müəssisələrində aparılan monitorinqlər zamanı aşkarlanan nöqsanlar, onların aradan qaldırılması məqsədi ilə həyata keçirilən tədbirlər barədə məlumat verildi. 2019-cu ildə AKTA tərəfindən istər bizim müəssisədə, istər digər istehsalçı təşkilatlarda monitorinqlər aparılmışdır. Bu monitorinqlərin həm bizə, həm digər istehsalçılara çox böyük faydası vardır. Belə ki, biz işin içindəyik, görmədiyimiz uyğunsuzluqlar, nöqsanlar ola bilir ki, onu qida təhlükəsizliyi bizim üçün gəlir, araşdırır, axtarır və hər birinin məntiqli izahını verərək bizi öyrədir. Və bugünkü təlimdə əsas onunla bağlıdır ki, aşkarlanmış uyğunsuzluqları mahiyyətini bizə başa salsınlar. Diskussiya şəraitində davam edən təlim seminarda uşaq bağçalarının rəhbərlərini və ölkənin qida sektorunda fəaliyyət göstərən şirkətlərin nümayəndələrini maraqlandıran suallar cavablandırıldı, təkliflər dinlənildi. Davam edirik. Bugün dünyanın bir çox ölkələrində quş qripi, eləcə də koronavirus yayılıb, artıq məlumdur və müxtəlif ölkələr müxtəlif üsullarla bu xəstəliklərlə mübarizə aparırlar və ölkəmizin ərazisini də həmin xəstəliklərdən qorumaq üçün tədbirlər həyata keçirilir. Hansı tədbirlər görülür? Bu barədə indi studiyamızın qonağı Qida Təhlükəsizliyi İnstitutunun sektor müdiri İlahə xanım Əliyeva ilə aydınlıq gətirəcək bütün bu məsələlərə. İlahə xanım, xoş gəlmisiniz, xoş gördük sizi. İlahə xanım, biz xəbər də təqdim etdik və mən də artıq tamaşaçılara çatdırdım. Mediyadan da hər kəs izləyir. Dünyada hazırda əksər ölkələrdə, böyük bir çox ölkələrdə belə demək mümkünsə, quş qripi xəstəliyi var, koronavirus belə deyək təhlükəsi ilə üz-üzədir əksər ölkələr və ölkəmiz də dünyanın bir hissəsidir. Amma müəyyən tədbirlər həyata keçirilir ki, həmin yoluxucu heyvan xəstəlikləri ölkəmizə belə deyək keçməsin, gəlməsin. Mən istərdim bu proses necə həyata keçirilir? Siz bu barədə bizə məlumat verəsiniz. Təşəkkür edirəm Aysel xanım. Ümumiyyətlə ölkəmiz qeyd etdiyiniz kimi dünyanın bir hissəsi olduğu üçün heyvan sağlamlığı sahəsində də Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının üzv ölkələrindən biridir. Bildiyiniz kimi bu təşkilata 180-dən çox ölkə üzvdür beynəlxalq dünyada. Və Azərbaycan da bura üzv olduğu üçün həmin təşkilatın qoyduğu qaydalara əməl etməlidir. Əgər deməli dünyada bu proses necə idarə olunur? Əgər hər hansı bir ölkədə xüsusi təhlükəli xəstəliklər qeydə alınarsa, həmin bölgədə, ölkədə və yaxud həmin zonada karantinlər, məhdudlaşdırıcı tədbirlər görülür. Bu, Ümumdünya Səhiyyə Təşkilatının qaydalarına əsasən aparılır. Yəni, ölkəmizdə də bu qaydalar həmin təşkilatın qaydalarına uyğun olaraq icra edilir. Məhdudlaşdırıcı tədbirlər görülür. Bildiyiniz kimi, yüksək patogenli quş qripi virusuna ən çox quş və quşçuluq məhsullarında rast gəlinir. Buna quş əti, damazlıq yumurta və s. quş məhsullarında rast gəlinir. Həmin məhsullar üzrə
məhdudlaşdırıcı tədbirlər görülür. Bu, həmin ölkələrdən yüksək patogenli quş qripinin aşkar edildiyi, qeydə alındığı ölkələrdən Azərbaycan ərazisinə, onların idxalına bəzi məhdudiyyətlər qoyulur. Amma bu məhdudiyyətlər, onu qeyd etmək istəyirəm ki, bütün ölkə ərazisi üzrə deyil, xəstəlik harada qeydə alınıbsa, hansı vilayətdə qeydə alınıbsa, o istiqamətdə məhdudiyyətlər qoyulur. Aha. Yəni, məsələn, Polşadan söhbət gedirsə, bu Polşanın bütün Polşa ərazisini yox, Polşada yalnızca quş qripinin aşkarlandığı bir vilayəti və ya bir bölgəni əhatə edir. Ümumiyyətlə, məlumumuz olduğu kimi son dövrdə 14 ölkədə yüksək patogenli quş qripi virusu aşkarlanmışdır. Yəni, həmin ölkələrdən Ümumi Heyvan Sağlamı Təşkilatına bildirişlər verilmişdir ki, həmin ölkələrdə bu virus aşkarlanmışdır. Və onu qeyd etmək istəyirəm ki, həmin ölkələrdən biz statistik olaraq götürsək, həmin ölkələrdən yalnız 5-dən Azərbaycan ölkəmizə 5 ölkədən quş və quşçuluq məhsulları idxal olunur və bu da çox cüzi bir miqdardır Azərbaycandan gələn və həmin vilayətdə, hansı vilayətdə ki, aşkar olunub, məhdudiyyət həmin vilayətdir. Yəni, əslində qeyd etdiniz ki, 14 ölkədə belə bir məhdudlaşdırıcı tədbir var, amma onun bəzi vilayətlərinə və 14 ölkənin də cəmi 5-dən Azərbaycana quş əti. Yəni, dediyiniz kimi, bu bazara minimum təsir göstərə bilər. Yəni, nəzərə alsaq ki, həmin ölkədən Azərbaycana idxal olunan quş məhsulları, quşçuluq məhsulları bütün idxalın 30%-ni təşkil edir. Ya, bu çox cüzi bir miqdardır. Aha, aydındır mənə və mənim üçün ən əsas maraqlı olan məsələlərdən biridir. Biz bildiririk ki, ölkəyə idxal olunan bütün məhsullar belə deyək, risk əsaslı nəzarətə cəlb olunur və laborator analizdən keçdikdən sonra onun idxalına və yerli bazarda dövriyyəsinə icazə verilir. Bəs bugün ölkəmizdə həm koronavirus, həm quş qripi və digər təhlükəli xəstəliklərin aşkarlanması üçün, diaqnostikası üçün laborator imkanlar hansı səviyyədədir? Düz vurguladınız. Hal-hazırda Azərbaycan qida təhlükəsinin üstündə daxil olan bütün nümunələr, bütün idxal nümunələri, eləcə də yerli istehsalat olan quş məhsulları hər biri laborator müayinələrə cəlb olunur. İnstitutun mərkəzi Baytarlıq Laboratoriyası bu sahədə intensiv olaraq işləyir. Laboratoriyalarımız yüksək beynəlxalq standartlara uyğun maddi texniki bazada təmin edilmişdir. Kadr potensialımız çox yüksəkdir və nəzərə alsaq ki, 2006-cı ildə artıq Azərbaycan bu xəstəliklə mübarizədə iştirak etmişdir və kifayət qədər təcrübəmiz də var artıq bu sahədə. Bu bizim üçün yeni deyil. Və gələn bütün məhsullar ilk öncə laborator müayinəyə cəlb olunur, daha sonra isə idxalına icazə verilir. Mən bir şey də qeyd etmək istəyirəm ki, ümumiyyətlə bu yalnız idxal məhsullarında deyil, ümumiyyətlə ölkə ərazisində noyabr ayından may ayına qədər quş qripinin, yüksək patogenli quş qripinə görə monitorinqlər həyata keçirilir. Bu monitorinqlər zamanı həm vəhşi quşlarda, çöl quşlarında, həm də yerli fermalardan, quşçuluq fermalarından nümunələr toplanır və onlar elə yerindəcə, sahədəcə bizim Mərkəzi Baytarlıq Laboratoriyasının nəzdində 3-cü biotəhlükəsizlik səviyyəli səhra laboratoriyası fəaliyyət göstərir ki, həmin bu çadır tipli laboratoriyadır, yəni yerindəcə, sahədəcə həmin çadır qurulur, laboratoriya halına gətirilir və müayinələr orada xüsusi şəraitdə aparılır. İlahə xanım, əslində yeri gəlmişkən, yəqin ki, indi bizi izləyənlər üçün də maraqlı olacaq ki, müayinələr aparılır, lap yaxşı, bəs indiyə qədər hər hansı bir xəstəlik əlaməti aşkar edilən, həm belə deyək, quş, həm də ölkəyə idxal olunarkən məhsulda bu xəstəliklər aşkarlanıbmı, yoxsa yox? Onu qeyd edim ki, 3000-ə yaxın qan və patoloji material müayinəyə cəlb edilib monitorinqlər zamanı. Bugünə kimi hələ heç bir uyğunsuz nəticə əldə olunmur. Son olaraq mən bir sual vermək istəyirdim. Bildirdiniz ki, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı xəstəlik alovlanan zonalarla bağlı digər ölkələrə, yəni qarşı öhdəlik daşıyan ölkələrə bildirişlər ünvanlayır. Bəs ölkəyə quş əti və ya diri quşlar idxal edən sahibkarlar bu bildirişlərlə necə tanış ola bilərlər, bu qaydalarla necə tanış ola bilərlər? Onlar üçün bu informasiyanı hardan əldə etmək daha əlverişli olar? Bu qaydalarla Ümumdünya Səhiyyə Təşkilatı
təşkilatın, heyvan sağlamlığı təşkilatının elə öz saytının, internet saytından da tanış olmaq olar. Amma ölkəmizdə Azərbaycan Qida Təhlükəsi agentliyindən də bu məlumatları əldə etmək olar. Regional bölmələrdən və Milli Çağrı Mərkəzinə zəng vuraraq bu haqda məlumatlar əslində, əldə etmək olur. Əslində, tamaşaçıların nəzərinə çatdırım ki, Qida Təhlükəsi agentliyi mütəmadi olaraq qəbul edilən bütün qərarlarla bağlı operativ şəkildə onları məlumatlandırır və bütün platformalardan istifadə edərək bu məlumatları onlara çatdırır. Sadəcə əsas odur ki, sahibkarlarımız bu qaydalara əməl etməyə çalışsınlar. Və bu, onu da qeyd edim ki, məhdudlaşdırıcı tədbirlər müvəqqətidir. Yəni, artıq xəstəlik qeyd alınan ərazilərdə tədbirlər aparılır, digər ölkələrdən gedir söhbət. Tədbirlər aparılır. Təbii ki, xəstəlik aradan qaldırıldıqdan sonra məhdudiyyətlər də ortadan götürüləcək. Yəni, müvəqqəti xarakter daşıyır. Müəyyən bir müddətdən sonra alovlanma bitdikdən sonra bildiriş daxil olur yenə də, eləmi? Və həmin bildiriş əsasında da bu məhdudiyyətlər aradan qaldırılır. Təşəkkür edirəm, İlahi xanım, sizə çox sağ olun həm gəldiyiniz üçün və maraqlı məlumatları bizimlə bölüşdüyünüz üçün. Biz də davam edirik, hörmətli tamaşaçılar və nəzərinizə çatdırmaq istəyirəm ki, studiyamızın qonağı Qida Təhlükəsizliyi İnstitutunun sektor müdiri İlahi xanım Əliyeva idi. Biz ölkə ərazisini yüksək patogen quş qripi və koronavirus xəstəliklərindən qorumaq üçün Qida Təhlükəsizliyi Agentliyi tərəfindən həyata keçirilən tədbirlərdən danışdıq və hazırki vəziyyət necədir? İlahi xanım bütün bu suallara aydınlıq gətirdi. Qida bələdçisi isə davam edir. Günümüzün ən aktual qida problemlərindən biri də qida zəhərlənmələridir və çox maraqlıdır ki, insanlar çox zaman düşünürlər ki, zəhərlənməyə səbəb əsasən qidanın tərkibidir. Amma bu heç də belə deyil, çünki təhlükəsiz qida hələ hər şey demək deyil. Əgər biz onu düzgün saxlamırıqsa, daşınması düzgün həyata keçirilmirsə, istehlakı düzgün həyata keçirilmirsə, bu zaman həmin qida insan orqanizmi üçün artıq təhlükə deməkdir. Bəs bu təhlükə ölkələrin qarşısını necə almaq olar, qida ilə necə davranmaq lazımdır ki, bu zəhərlənmələrə səbəb olmasın? Bütün bu suallara qida bələdçiləriniz aydınlıq gətirəcək, birlikdə izləyək. Mən baxıram suruquna, görüm nə vaxt işləmə müddəti nə qədərdir. Ona baxıram, baxıram tərkibinə, həm də baxıram ki, öz bilinir də, alanda bilinir ki, svejidir, yoxsa da ölü. Nəyə diqqət edirəm? Əsas, yəni açıq yerdə olmasın, bağlı yerdə olsun, nə bilim, tarixinə. Mətbəx qida təhlükəsizliyi baxımından önəmli risk daşıyır. Bununsa bir neçə izahı var. Birincisi, gündəlik qəbul etdiyimiz qidanın böyük hissəsi ev şəraitində hazırlanır. Odur ki, istehlakçılar qida hazırlayarkən qida təhlükəsizliyi ilə bağlı tələbləri nəzərə almalıdır. Bu tələbin əsas məqsədi mikroorqanizmlərin qidadan ya da çirklənmiş səthdən hazır yeməyə keçməsinin qarşısını almaqdır. Məsələn, çiy ət məhsulları ilə təməsdə olan mətbəx avadanlıqları hazır qidalar meyvə-tərəvəzlər üçün istifadə edilməməlidir. Çünki doğrama lövhələri xüsusilə çarpaz çirklənməyə səbəb olur. Qida zəhərlənmələrinə yol açan ən əsas məhsullardan biri də meyvə və tərəvəzlərdir. Çünki onlar süfrəmizə çöl şəraitindən, yəni bazarlardan, marketlərdən daxil olurlar və beləliklə biz onları yumamış istehlak etdikdə və yaxud da digər məhsullarla təmasda olduqda zəhərlənmə riski də daha da artır. Ötən ilin statistik rəqəmlərinə nəzər salsaq görərik ki, təsdiq edilmiş qida zəhərlənmələri əsasən məişət zəminində baş verib. Bu da 88,5% təşkil edir. Belə xoşagəlməz halların baş verməməsi üçün ev şəraitində qida hazırlanarkən mütləq əllərin və mətbəx alətlərinin təmiz olmasına diqqət yetirmək lazımdır. Bir sıra heyvan mənşəli məhsullar var ki, onlar bir çox mikroorqanizmlərin inkişafı üçün əlverişli mühitə malikdir və biz onları çiy halda doğradığımız taxtanın üzərində meyvə tərəvəz doğradığımız halda həmin mikroorqanizmlər meyvə tərəvəzə bulaşa bilər ki, biz o məhsulları çiy halda istehlak etdiyimizdə zəhərlənməyə səbəb ola bilər. Xüsusən ət və ət məhsullarının, heyvan mənşəli məhsulların uyğun temperaturda, uyğun rejimdə bişməsi və qaynamasına mütləq riayət eləmək lazımdır. Çeşidləmə. Bu tələbdə təmizləmə tələbi kimi çarpaz çirklənmənin qarşısını almaq üçün xüsusi əhəmiyyət daşıyır. Çünki zəhərlənmələrin ən çox yayılmış mənbələrindən biri də bu tələblərə əməl olunmaması göstərilir. Çarpaz çirklənmə əsasən bakteriyaların bir məhsuldan, sətdən, avadanlıqdan qidaya keçməsi nəticəsində xüsusilə çiy qida məhsulları və hazır məhsulları
məhsullar arasında baş verir. Bu məqsədlə çiy ət, quş əti, dəniz məhsulları, salatlar, bişmiş ət və s. hazır yeməklərdən uzaq tutulmalıdır. Soyuducuda saxlama zamanı çiy məhsullar hazır qida məhsullarından ayrı və aşağıda saxlanılmalıdır. Bundan başqa qidadan zəhərlənməmək üçün istehlakçılar temperatur rejiminə, eləcə də məhsulların saxlanılması və hazırlanmasına diqqət yetirməlidirlər. Zəhərlənməyə şərait yaradan digər amillərdən biri də bir neçə gün əvvəldən qalma yeməklərdən istifadə etməkdir. Mütəxəssislər deyir ki, hazır yeməkləri saxlamağın da öz qaydaları var. Yəni ev şəraitində hazırlanmış qidaların təkrar qızdırılma prosesinə diqqət etmək lazımdır. Qida məhsullarının əgər artıq qalıqları qalıbsa, həmin məhsulları bir dəfəyə qızdırmaq olmaz. Həmin qalıqları hissə-hissə qızdırmaqla istehlak etmək lazımdır. Belə ki həmin artıq qalmış qida məhsulları bir neçə dəfə qızdırılarkən və soyuma prosesinə riayət etmədiyimiz hallarda tərkibində mikroorqanizmlər əmələ gələ bilər. Bu da qida zəhərlənmələrinə səbəb ola bilər. Qida mənşəli zəhərlənmələrdə ev şəraitində hazırlanmış qida məhsullarının payının azaldılması üçün istehlakçıların məişət şəraitində riayət etməli olduğu qida təhlükəsizliyi tələblərini bilməsi və tətbiqi mütləqdir. Bununla həm özünüzün, həm də ailənizin sağlamlığını qorumuş olarsınız. Qida bələdçisinə baxırsınız, bugün geniş yayılmış xəstəliklərdən biri də reumatizmadır. Əslində, çoxları üçün təəccüblü görünə bilər və bəlkə də əksəriyyət məlumatsızdır bu barədə, amma bu xəstəlikdən əziyyət çəkən insanlara da yanlış qidalanma çox ciddi təsir göstərir və xəstəliyin daha da dərinləşməsinə yol açır. Bəs bu xəstəlikdən əziyyət çəkən insanlar necə qidalanmalıdırlar? Ümumiyyətlə, bu xəstəliklə üzləşməmək üçün öz qida rasionumuzu necə qurmalıyıq? Həkim dietoloqa bu sualları ünvanlayacağıq. Həkim dietoloq İlqar Şamilov bizim qonağımızdır. İndi bütün bu suallara aydınlıq gətirəcək. Doktor, xoş gördük sizi, xoş gəlmişsiniz. Doktor, qeyd etdiyim kimi əslində siz də razılaşarsınız ki, insanlar bəzən yox, böyük əksəriyyət belə deyim, məlumatsızdır ki, qidalanma əslində elə reumatizmaya da səbəb ola bilər. Necə təsir göstərir, necə yaradır reumatizmanı istərdim, bunu bir aydınlaşdıraq. Ümumiyyətlə, reumatizm haqqında bir qısa bir məlumat verək. Reumatizm bizim eranın ilk əsrlərindən təbabətə məlumdur. Ta qədim həkimlər qədim kitablarda reumatizmi revma sözündən götürülərək axma tökülmə mənasını verən bir söz olaraq tibbə daxil etmişdir. Qədimdə iddia edirdilər ki, beyində müəyyən bir səbəbdən müxtəlif bir maddələrin oynaqlara belə deyim, maddənin tökülməsi ilə oynaqlarda və digər sistemlərdə problemlər yaranırdı və bunun adını ta bu vaxta qədər reumatizm olaraq adlandırdılar. Müasir tibbdə reumatizmin 120-dən çox xəstəlik və sindromları təsnifatı var və təbii ki, burada qidalanmanın çox böyük önəmləri var. Hansı qidaların yemək lazımdır, hansı qidaları açıqdan çıxartmaq lazımdır, onlar haqqında ətraflı danışaq. Hansı qidalara, doktor, daha çox üstünlük verməməliyik bu xəstəliklə üzləşməmək üçün? Ümumiyyətlə, bu tip xəstəliklərdən qorunmaq üçün yaxşı olar ki, unlu və şəkərli qidalardan rasiondan çıxardılsın. Rafinə olmuş qidalardan rasiondan çıxartmaq lazımdır. Tam yağlı süd məhsulları və tam yağlı ət məhsulları, qırmızı ət rasiondan çıxarılsa, bu xəstəliklərə belə deyək, uzaq durmuş olarıq. Aha. Yəqin ki, belə deyək, belə xəstəlikdən əziyyət çəkən insanlar da mütəmadi olaraq öz rasionlarına fikir verməlidirlər, elədirmi? Hansı qidaları daxil etməlidirlər rasionlar? Reumatik xəstəliklərdə ümumiyyətlə qruplara bölsək, burada ən önəmli toxunacağımız məqam yağların istifadəsidir. Yağlar deyərkən doymamış yağlara misal çəksək, omega 3, omega 6-nın tarazlığı burada çox önəmlidir. Nəyə görə? Çünki omega 3 reumatik xəstəliklər bildiyimiz kimi antiinflamatuar, yəni təsir göstərən, iltihab əleyhinə təsir göstərən qida qruplarını əlavə etməli yora. Omega 3 antiinflamatuar təsir göstərən bir qida qrupudur. Hansı ki, balıq və balıq məhsulları olsun. Omega 6-da isə günə baxan yağ ola bilər, qarağdalı yağ ola bilər və margarin ola bilər. Bunların istifadəsini aşağı salmaq lazımdır. Çünki iltihab əleyhinə təsiri təmin etmək üçün. Yanaşı mədə barsaq mikroflorasının yaxşılaşdırmaq üçün xoşxəstə göstərən mikobakteriyaları qidalarla əlavə etmək lazımdır. Buna tibbdə biz deyirik probiotiklər. Bunlar süd məhsullarında, istər kefirdə, qatıqda və s. də olur. Ən önəmli isə antioksidan tərkibi yüksək olan qidalardan istifadə etmək lazımdır. Bunlar tərəvəzlərdir, meyvələrdir. Gündəlik rasionlar 5-6 porsiya olmaq şərti ilə rasionu əlavə etmək lazımdır. Önəmli bir məsələ isə susuzluqdur. Yəni, xroniki susuzluq bu insanlarda, bu pasientlərdə, yəni bu xəstəliyə əziyyət çəkən insanlarda böyük problemlər yarada bilər. Oynaqlarda, belə deyək, bir sıra
el arasında deyilir, yeyilmələr əmələ gətirə bilər ki, susuzluq da böyük bir rol oynayır burada. Yəni, bir mənalı olaraq su çox əhəmiyyətlidir xəstəlikdən əziyyət çəkən insanlar üçün. Gündəlik norma nə qədərdir? Yəni, belə deyək, bəllidir artıq hər kəs üçün tövsiyə olunan norma. Bəs bu xəstəlikdən əziyyət çəkən insanlar üçün xüsusilə bir norma varmı ki, o normada su qəbul etməlidir? Norma təbii ki, var. Hər bir insan öz kiloqramının 3% qədər su istifadə etməlidir. Düşünək ki, 60 kiloqram olan bir insan 3% qədər 1 litr 800 su istifadə olunmalıdır. Yəni, su istifadəsi, antioksidan tərkibli qidaların istifadəsi, omega-3-dən zəngin bir qidalanma, rafin olmuş şəkərləri rasiondan çıxartmaq və bir az da hərəkətliyi artıraraq artıq çəkidən azad olma gələcəkdə sizin reumatizm xəstəliklərdən yoluxmanızı belə deyək, qarşısını almış olacaq. Aha, yəni, oturaq həyat tərzi də böyük rol oynayır. Təbii ki, böyük rol oynayır. Oturaq həyat tərzi bərabərində artıq enerji qəbulunu səbəb olur bizə və yanaşı artıq piyilənmə, artıq çəki də dayaq hərəkət sistemimizdə bəzi problemlərə yol açır ki, bu da reumatizmdə yol verilməzdir. Reumatik xəstəliklərdən əziyyət çəkən insanlarda ümumiyyətlə çəkilərinin normal olmağını müasir tip tələb və belə deyir, tövsiyə edir. Aha. İlqar müəllim, bir də ən çox insanlar arasında belə bir fikir var ki, qış mövsümündə bu xəstəlik daha çox özünü göstərir. Nə qədər reallığı əks etdirir? Mövsümü xəstəlikdirmi və ya mövsümü olaraq qidalar müəyyən təsir göstərə bilərmi? Təbii ki, mövsümü belə bir təsir ola bilər ki, burada D vitaminindən biz danışmadıq. Yay mövsümündə D vitamini biz günəş şüalarını alaraq deyə bir o qədər də çox simptomlarını necə çəkmə bilərik. Amma qış mövsümündə yetərə qədər günəş şüası biz almırıq deyə, D vitamini əksikliyi bizdə yaranır deyə və yanaşı su istifadəsi yaya nisbətən daha az olur qış aylarında deyə reumatizmin klinik əlamətlərini, ağrıları və s. biz daha çox müşahidə edə bilərik. Doktor, əslində biz həkimlərlə də mütəmadi olaraq verilişlərimizdə bütün belə deyək, mütəxəssislərin ilkin tövsiyəsidir ki, hansı xəstəlik olmağından asılı olmayaraq, ümumiyyətlə xəstəlik olmasa belə qida rasionu mütləq balanslaşdırılmış olmalıdır və sizinlə söhbətdə də yenə də həmin məsələyə gəlib çıxırıq. Amma xüsusilə istəyərdim mən bir məsələ ilə bağlı bir qədər də dəqiqləşdirək. Qeyd etdiniz ki, omega 3 və omega 6-nın balansını qorumaq lazımdır. Buna necə nail olmaq olar? Necə əməl etsinlər? Omega 3-dən zəngin qidalanma tövsiyə etdik təbii ki, pasientlərə. Belə ki, omega 6-dan çox istifadəsi, yəni hansılardır bunlar? Qarağadalı yağıdır, günəbaxan yağıdır, istər margarin istifadəsi çox olduğu zaman burada iltihab miqdarı artmış olar orqanizmdə. Hansı ki, 4-cü qrup prostaglandinlərindən 2-ci qrup leukotrienlərin miqdarı artmış olur. Bunlar iltihab əmələ gətirən maddələrdir. Əksinə isə omega 3-də bu 3-cü qrup prostaglandinlərlə 5-ci qrup leukotrienlər daha çoxdur deyə. Bunlar iltihab söktürücü bir maddələr olduqlarına görə omega 3-dən zəngin qidalanma burada daha çox önəmlidir. Yəni tarazlıq dediyimiz bir şey omega 3-ü biz dietamızda, qidalanmamızda artırarsaq əgər, omega 6-nı azaldarsaq reumatik xəstəliklərin önündə keçmiş olaraq. Aha, aydındır. Və duz istehlakının minimuma endirilməyi ilə bağlı sizin bir tövsiyəniz oldu. Ümumiyyətlə, bu xəstəlik birbaşa duz istehlakı ilə əlaqələndirilə bilərmi və ya tamamilə rasiondan çıxarmağa mı ehtiyac var, yoxsa norması nə qədərdir? Tamamilə təbii ki, rasiondan çıxartmağa ehtiyac yoxdur. Çünki, belə deyək, duzu biz qidalarla rasionumuza əlavə edirik və gün ərzində maksimal tövsiyə edəcəyimiz miqdar 4-5 qram, yəni bir çay qaşığıdır. Artığı təbii ki, zərərdir. Nəyə görə? Duz istifadəsi zamanı istər-istəməz bədən su yığmağa meyilli olur və yanaşı oynaq sistemi xəstəliklərində artıq su, şişkinlik və ətraflarda ödəm bu insanlarda klinik gedişatın ağırlaşmasına səbəb ola bilər. Dolayısıyla duz istifadəsində qədərində gün ərzində istifadə eləmək məsələdir. Aha. Və bildirdiniz ki, ümumiyyətlə pəhriz necə? Müəyyən bir konkret qidalanma pəhriz deyək, etmələrinə ehtiyac varmı? Varsa əgər həmin pəhrizə hansı belə deyək, qidaları daxil etsələr daha tövsiyə olar, daha məsləhətlidir. Müasir tibb və müasir konqreslərdə çıxışlar ümumiyyətlə onu təklif edir ki, Akdeniz tipi bəslənmə burada çox önəmlidir. Burada ən çox qidanın belə deyək, rasionu təşkil eləməlidir meyvə tərəvəzləri, işləmiş qidalara çıxartmaq lazımdır, şəkərdən uzaq durmaq lazımdır. Təbii ki, burada qidaların bişirmə texnologiyası çox önəmlidir. Yağda qızartmə üsulundan əlavə istər suda qaynatma, buxarda və yaxud da sobada bişirmə üsullarına üstünlük verərək, həftədə ət məhsullarına misal çəkərsək, 2 dəfədən çox olmayaraq qırmızı ət, 2 dəfə toyuq əti, 2 dəfə balıq əti olmaq şərtlə balanslaşdırılmış bir qida planı tərtib edə bilərlər özləri üçün. Aha. Təşəkkür edirəm sizə, doktor. Çox sağ olun. Çox həm sağ gəldiyiniz üçün, həm də maraqlı bir məsələyə aydınlıq gətirdiyiniz üçün mən sizə minnətdaram. Biz də davam edirik, hörmətli tamaşaçılar, və nəzərinizə çatdırmaq istəyirəm ki, studiyamızın qonağı həkim dietoloq İlqar Şamilov idi və biz revmatizma xəstəliyi, bu xəstəlikdən əziyyət çəkən insanlar necə qidalanmalıdırlar, qida rasionlarını necə qurmalıdırlar, bu barədə danışdıq. Verilişimiz isə davam edir.
Sırada isə akta cavablandırır rubrikamız var. Bu rubrikada Qida Təhlükəsizliyi İnstitutunun əməkdaşı Nəzakət Mirzəzadə pestisidlərdən istifadə zamanı hansı qaydalara əməl edilməlidir sualını cavablandırıb. Pestisidlərdən istifadə zamanı hansı qaydalara əməl edilməlidir? Pestisidlə işləyən şəxslər fərdi mühafizə vasitələrinə sahib olmalıdırlar və onlardan düzgün istifadə etmə qaydalarını bilməlidirlər. Fərdi mühafizə vasitələrinə ələk qaz, qoruyucu eynək, respirator, kombinzon, rezin sapoqlar çəkmədə ola bilər və rezin əlcəklər daxildir. Bundan başqa ilkin tibbi yardım üçün tibbi çantaların olması mütləqdir. Pestisidlə işləməyə başlamadan öncə qida qəbulu mütləqdir. Belə ki, mədənin boş olması zəhərli maddələrin tez bir surətdə qana sovrulmasına səbəb olur. Elə buna görə də zülal və vitaminlərlə zəngin qidalar qəbul edilməlidir. Pestisidlər bildiyimiz kimi zəhər olduğuna görə insan orqanizmə bir neçə yolla nüfuz edir. Bu ağız yolu göz, dəri vasitəsilə və tənəffüs vasitəsilə olur. Ümumiyyətlə, ilkin olaraq zəhərlənmənin əlamətləri mədə bulantısı, baş gicəllənməsi, baş ağrılarıdır. Əgər sizin də qida təhlükəsizliyi ilə bağlı hər hansı bir sualınız varsa, 070 24 24 724 nömrəsinə WhatsApp və ya mesajla göndərə bilərsiniz. Eləcə də qida@irbtv.az mailına da ünvanlaya bilərsiniz. Mütəxəssislər bu sualları cavablandıracaq və siz növbəti verilişlərdə bütün suallarınıza cavab tapmış olacaqsınız. Bizdənsə bu qədər. Siz qida bələdçisini izlədiniz. Təhlükəsiz qida ilə sağlam gələcəyə gedən yolda bələdçiniz bizik və sizinlə mən idim Aysel Fərziyeva. Hər həftənin bazar günü saat 19:20-də Ayr 24 TV-də qida bələdçisini izləməyi unutmayın. Salamat qalın, görüşəcəyik.